Rusiyaya məxsus 9 M723 nömrəli İskəndər operativ taktiki raket kompleksinin Şuşaya atılması və raketin qalıqlarının orada aşkar edilməsi Azərbaycan ictimaiyyətini narahat edir. Bu səbəbdən də Azərbaycanın bir qrup tanınmış jurnalisti Rusiyanın Azərbaycandakı səfirliyinə müraciət ünvanlayıb. Real Təhlil İnformasiya Mərkəzinin rəhbəri Mirşahin Ağayev bildirdi ki, ictimaiyyət arasında çaşqınlıq yaradan bu məsələyə qarşı tərəf dərhal münasibət bildirməlidir. Mən məktubun ardınca Rusiyanın Azərbaycandakı səfirliyinə əlaqə saxlamışam. Səfirliyin əməkdaşı hələlik məktubun onlara daxil olmadığını bildirib və alan kimi məktuba reaksiya verəcəklərini mənə deyib. Əgər bu raketlərdən Rusiya tərəfinin bəzi rəsmi şəxslərinin təbirici desək, müharibədə istifadə olunmayıbsa, onda belə çıxır ki, sülh göyərçinin qanadlarında gəlib o. Yox, əgər istifadə olunubsa və bunu Sarkisyan da deyirsə, Paşinyan da deyirsə, Ermənistanın Müdafiə Nazirliyinin ən yüksək səviyyəsində olan digər şəxslər də deyirsə, deməli bu sual üzərində fikirləşmək lazımdır və bu sual üzərində baş sındırmaq lazımdır. Mən Şuşada hadisə rayonunda olmuşam, bir neçə ocaqda olmuşam, kraterdə olmuşam və bu sualları verməyə tam haqqım var. Hörmətli cənab səfir, Rusiyanın Azərbaycandakı səfiri, xahiş edirik, sizə edilən müraciətə reaksiya verin, mümkün qədər təcili reaksiya verin, dərhallıqla reaksiya verin. Çünki biz Rusiya-Azərbaycan münasibətlərinə sıradan bir münasibətlər tək baxmırıq. 10 noyabr bəyanatında Azərbaycanın lideri ilə yanaşı, Rusiyanın da liderinin imzası var. Nəzərə alsaq ki, İrəvanda dəfələrlə bəyanatlar səslənib ki, Ermənistan Azərbaycana Rusiya istehsalı olan İskəndər operativ taktiki raket kompleksindən atəş açıb, Rusiya Müdafiə Nazirliyinin rəsmisi də bunu qəti şəkildə inkar edib, bəs onda Rusiyanın arsenalında yerləşən, böyük dağıdıcı gücə malik olan, buna görə də satışı qadağan edilən İskəndər M-in qalıqları işğaldan azad olunan ərazidən, Şuşadan niyə tapılır? Bu xəbər Azərbaycanda və xarici kütləvi informasiya vasitələrində də geniş işıqlandırıldı. Yeni Müsavat Media Qrupun rəhbəri Rauf Arifoğlu bildirdi ki, məsələ bu qədər vacib olmasaydı, ölkənin 26 tanınmış jurnalisti bu müraciəti dəstəkləyib imza atmazdı. İmza yeri məhdud olmasaydı, təşəbbüsə daha çox jurnalist qoşulardı. M modifikasiyalı raketlər ancaq və ancaq Rusiya ordusunun arsenalında olur. İxrac olunan raketlərin, mən səhv etmirəmsə, modifikasiyası yedi. Ermənistana verdikləri, deməli İskəndər raketləri, Rusiya ordusunun ixrac etdiyi raketlər başqa bir modifikasiyadadır. Bu çox ciddi narahatçılıqlar, şayələr, şübhələr doğurmaqdadır və biz məhz izahat tələb elədik ki, Rusiya səfirliyi müvafiq qurumlar qarşısında həm Rusiya Xarici İşlər Nazirliyi, həm də Rusiyanın Müdafiə Nazirliyi qarşısında məsələ qaldırsın. Düzdür. Rusiyanın Müdafiə Nazirliyinin təmsilçisi bu barədə danışıb. Amma məsələ istiqamətində heç bir tədqiqat başlanmayıb. Azərbaycan tərəfi bu məsələdə olduqca səbirli davranıb, olduqca təmkinli davranıb, belə ki, 16 mart tarixində tapılmasına rəğmən 2 aprelə qədər təhqiqat işləri gedib, dəqiqləşdirilib, bu modifikasiyalı raketlərin Şuşada tapılmasından sonra onun qalıqları üzərində iş aparılıb, nəhayət möhtəbər sübutlar əldə ediləndən sonra bu barədə rəsmi açıqlama verilib. Lakin Rusiyanın Xarici İşlər Nazirliyi, müvafiq strukturları, Rusiyanın Müdafiə Nazirliyi bu məsələ ilə bağlı açıqlama vermək yaxud təhqiqat aparıldığı barədə izahat vermək fikrindən uzaqdır. Rəsmi Moskvanın bu suallara cavabı Rusiya-Azərbaycan münasibətlərinin fəlsəfəsinə tam uyğundur. Çünki iki yaxın ölkə arasında sual doğuracaq məsələlər olmamalıdır. Nəzərə alsaq ki, Rusiya 10 noyabr bəyanatının icra olunmasında zəmanət verən tərəf kimi çıxış edir. Bu zaman bəyanatın müddialarına mane ola biləcək hər hansı bir addım onları da narahat etməlidir. Xalq Cəbhəsi qəzetinin baş redaktoru Elçin Mirzəbəyli bu fikirdədir. Bu faktdan təxminən 5 gün keçməsinə baxmayaraq, Rusiya tərəfi bu məsələyə aydınlıq gətirməyib. Əslində, çox önəmli bir faktordur. Təkcə Rusiya-Azərbaycan münasibətləri baxımından deyil, eyni zamanda bütövlükdə İskəndər M kimi faktik olaraq Rusiya silahlı qüvvələrinin arsenalında dağıdıcılığına görə ikinci yerdə dayanan bir silahın Ermənistana bu və
veya diğer şekilde verilmesi tabii ki tesis doğrucu bir faktör. Azerbaycan içtimaiyyatı bundan ciddi şekilde narahattı. İskender M raketleri hakikaten de onların değildiği kimi daha önce Rusya'nın resmi şekilde beyan ettiği kimi Ermenistan'a verilmeyipse, eğer verilmeyipse Ermenistan bu raketleri hansı vasitelerle ve hansı yollarla elde edip ve aynı zamanda İskender M raketleri eğer resmi şekilde verilmeyipse veya mətbuata sızdırılan kimi gayri qanlı şekilde Ermenistan'a ötürülübse bununla bağlı tehkikat işi aparılır mı? Aparılırsa nəticə nə yerdədir? Bununla bağlı sadece bütün cəmiyyətdə ve beynəlxalq ictimaiyyətdə o cümlədən məlumat verməlidir. Bizim de jurnalist marağımız var, eyni zamanda vətəndaş marağımız var. Azərbaycan cəmiyyətini narahat edən bütün suallara cevap tapmaq Azərbaycanın hər bir jurnalistinin vəzifəsidir. Hərbi ekspert Ədalət Verdiyev isə hesab edir ki, Ermənistanın Azərbaycan ərazilərinə İskəndər M raketi ilə zərbə endirməsi sıradan hadisə deyil. Nüvə başlığı daşımağa malik olan belə bir raket kompleksindən Azərbaycan ərazilərinə təcavüz edilməsi dolayısıyla KTMT üzvü olan Ermənistanın Azərbaycana təcavüzü deməkdir. Çünki 50 kilometrdən yaxın məsafəyə zərbə endirə bilməyən bu raketlərin Qarabağ ərazisindən istifadəsi mümkün deyildi. Digər bir tərəfdən isə Ermənistan və Rusiya bu komplekslərin ixracına dair heç bir beynəlxalq təşkilata, o cümlədən BMT-nin silahlar reyestrinə məlumatlar verməyib. Dolayısıyla qaranlıq bir trayektoriya üzrə həyata keçirilən bu təchizat həm beynəlxalq ictimaiyyətin aldadılması, həm də beynəlxalq konvensiyaların tələbləri ilə qadağan olunmuş bir silahın Ermənistana çatdırılmasını sübut edib. Azərbaycan ictimaiyyəti də bu müraciətlə Rusiyadan susqunluğunu pozmağa, bu təchizatın nə zaman kim tərəfindən həyata keçirilməsinə aydınlıq gətirməsini istəyir. Bu raketlərin buraxılışını Rusiya okeanlarda belə baş versə izləmək imkanlarına malikdir. Necə ola bilir ki, Ermənistan ərazisində olan Rusiya bazası və oradakı radiolokasiya stansiyaları burnunun ucundan Ermənistan tərəfindən buraxılan raketlərin, Azərbaycan istiqamətində buraxılan raketləri izləyə bilməyə. Bu bizdə çox böyük şübhələr oyadır. Xatırladaq ki, İskəndər M raketinin qalıqları üzərindəki tanıma nömrəsinin təhlili göstərir ki, Şuşaya bu raket kompleksindən atəş açılıb. Raketin qalıqları martın 15-də aşkar edilsə də Azərbaycan tərəfi bunun İskəndər M operativ taktiki raket kompleksinə mənsub olmasını yalnız hərtərəfli ekspert təhlilindən sonra elan edib və aprelin 2-də ictimaiyyətə açıqlayıb.